Görkəmli rus yazısı, dramaturq, tənqidçi və publisist, Rusiya və Ukrayna ədəbiyyatının klassiki adlandırılan Nikolay Vasilyeviç Gogol 1809-cu il mart ayının 19-da Molorusiyanın Poltava quberniyasında, Soroşi qəsəbəsində dünyaya göz açıb. Onun atası Molorusiyanın xırda mülkədarlarından biri idi. Gogol 13 yaşına kimi atasının mülkündə dinç və rahat yaşayıb, kənd əhalisinin həyat tərzi ilə tanış olub. O, 13 yaşına çatanda təlim üçün Nijin gimnaziyasına yazılır. Gogol burada istək və rəğbətini ədəbiyyata salır. Təlim işlərinə elə də şövq və həvəs göstərmir. 1828-ci ildə gimnaziyanı bitirib iş üçün Peterburq şəhərinə yollanır. Amma burada onun işləri istədiyi kimi getmir. Gogol Peterburqda məşhur Jukovski ilə tanış olur və onun köməyi ilə kənardan özünə bir iş taparaq maddi vəziyyətini bir balaca düzəldir. Gogol 1831-ci ildə Puşkin ilə qarşılaşır. Bu tanışlıq onun yaradıcılığına əhəmiyyətli dərəcədə təsir edir. Yazıcı Taras Bulba romanını 1835-ci ildə yazıb. Romanda 15-ci əsrdə Ukrayna qazaqlarının müharibələrindən və zəfərlərindən bəhs olunur. Taras Bulba'nın Andrey və Ostap adındakı iki oğlu ortodoks məktəblərindən qayıdır. Bütün qazaqlarda olduğu kimi onların da tam yetişməsi üçün qazaqların əsas ər meydanı olan Zaporojiyaya gedirlər. Çünki bir qazaq ancaq zəfərləri ilə xatırlanır və əsl qazaq olur. Onların yeganə missiyası dinlərini və millətlərini katolik polyaklardan, tatarlardan, yəhudilərdən və türklərdən qorumaqdır. Daha sonra lehlər üzərinə yürüş edilir. Taras Bulba iki oğlunun komandiri ola biləcəyini düşünür. Amma Andrey Kiyevdə polyak qızının da mühasirədə olduğunu öyrənir. Onu görmək üçün qalaya gedir. Duyğuları ona qalib gəlir və qazaqlara qarşı dəyişdiyini bildirir. Sonra tatarların Zaporojiyaya yürüş xəbəri gəlir. Qazaqlar ordunu bölürlər. Mühasirəyə Taras Bulba başçılıq edir və döyüş zamanı tüfənglə öz oğlunu öldürür. Polyaklar ciddi itkilər yaşasalar da sonda məğlub olurlar. Taras Bulba ağır yaralanmış şəkildə xilas olur. Oğlu Ostabı tapmaq üçün başına mükafat qoyulsa da Lexiyaya gedir. Ancaq Taras Bulba Ostabın işgəncə ilə öldürülməsinə tamaşa etməli olur. Polyaklardan xilas olub 120 minlik ordu yığır. Polşa ordusu məğlub edilir, lakin Kazak atamanı polyakların sülh təklifini qəbul etmək istəyir. Taras Bulba atamana qarşı çıxır. Polyakların üzərinə öz alayı ilə hücum edib Polşa şəhərlərini dağıdır. Daha sonra polyaklar Kazakları məğlub etməyə başlayır. Taras Bulba isə Dnestr çayının sahilində öldürülür.